Sizlerle yine ümumilikde istifadə olunmuş suallardan bir neçəsinin izahını paylaşmaq istəyirəm. Baxaq belə bir suala. Baxın, belə bir sadə sual düşüb törəmə bölməsinə aid. F'-B12-ni soruşur və mürəkkəb funksiyadır. Baxın, F'-X'i əgər tapmağa çalışsaq, necə tapmalıyıq? Bu mürəkkəb funksiya olduğu üçün bir dəfə B sinus 3X'in törəməsini tapmalıyıq. Bir dəfə də bütövlükdə qüvvət funksiyası kimi baxılmalıdır buna. Deməli, mən ilk öncə nəyi tapmalıyam? Sinus 3X'in törəməsini tapmalıyam və bir də sinus 4-cü dərəcədən 3X'in törəməsi. Gəlin tapaq. Sinus 3X mürəkkəb funksiyadır. Əvvəlcə 3X'in törəməsi tapılır. 3, sinusun da törəməsi elədi, kosinus 3x. Baxaq davamına. Sinus 4-cü dərəcədən 3x isə biz onu qüvvət funksiyası kimi yanaşıb tapaq. Hansı ki biz axı bilirik x üstü n-in törəməsinin nə olduğunu. N-ci dərəcədən x üstü n çıx 1. O zaman bu şəkildə tapsam vurulsun 4 sinus 3-cü dərəcədən 3x olacaq. Davam eləsəm 12 sinus kubu 3x vur kosinus 3x. Bu formada da saxlayıram, heç sadələşdirmirəm. Mən bunu 6x-a gətirə bilərəm 2 qat arqumentə. Nə soruşur məndən? F'-ştirx pi bölü 12-ni. Yəni arqumentlərin yerinə pi bölü 12 yazmalıyam. Yazsaq əgər x-in yerinə pi bölü 12 yazsaq, 3-ü pi bölü 12-yə vuranda eləyir pi bölü 4. Baxın, 12 sinusun kubu pi bölü 4. Kosinus pi bölü 4. İndi baxın. Pi bölü 4 45 dərəcədir. 45 dərəcədə sinus alır kökdə 2 bölü 2. Onun kubunu elə heç bu şəkildə yazıram. Kök altda 8 bölü 8. Kosinus isə yenə də kök altda 2 bölü 2-ni aldığı üçün onu da bu formada yazaq. Elə bir başı heç hesablayaq. 12 vurulsun 16'da 4. Bunlar da ixtisar geçsəm. 3 burada, 4 burada. Yəni cavabımız neçə olmalıymış? 3. Bu oldu. Bax, bu törəmənin cavabı. Keçək görə başqa nə sual var? Sonsuz azalan həndəsi silsilə. Baxın, sonsuz azalan həndəsi silsilənin deyir, hədlərinin cəmi 4-dür. Hədlərinin kubları cəmi isə 192-dir. Baxın, bu nə deməkdir? Bunu əvvəlcə sadə şəkildə başa salım, sonra düsturuna yazaq. Bu deməkdir ki, B1, B2, B3 bu şəkildə ardıcıllığın hədləri gedir və bunun cəmi 4-dür. Sonu yoxdur. Amma bunların kubları cəmi, yəni B1-in kubu, B2-nin kubu, kublara yüksətdikdə isə alınan cəm 192-dir. Və bizə soruşur ki, biz Q-nü tapaq. Əgər bunun nə olduğunu bildiksə, artıq mən bunu düsturla yazıram. Deməli, bizə onu demək istəyir ki, B1, biz sonsuz azalan həndəsi silsiləni bilirik ki, B1 bölünsün 1 minus Q-dür. B1 bölünsün 1 minus Q 4-dür. Və demək istəyir ki, kubları cəmi, kubları cəminin, əgər hər bir həddi kuba yüksəltsək, onun cəmini hesablasaq, onda olmalıdır nə? B1-in kubu bölünsün 1 minus Q-nün kubu. Bu cəm isə 192-dir. İndi baxın, bizə bu iki ifadədən Q-nü tapmağı tələb eləyir. Belə bir versiya var ki, ağlımda. Bəlkə buradan B1-i tapaq. B1-i tapsaq, 4 vurulsun 1 minus Q elər. Və bizdə burada B1-in kubu da axı. B1-i kuba yüksəltsək nə edər bəs? B1-in kubu da bərabərdir onda 64 vurulsun 1 minus Q kubu. Yerinə yazın. 64 vurulsun 1 minus Q-nün kubu. Məxrəci də açaq. 1 minus Q vurulsun. 1 plus Q plus Q kvadratı. Bərabərdir 192-yə. Baxın, 192 ilə 64 ixtisar aparsaq, qalacaq 3. 1 minus Q-nün 1-ini ixtisar apardıq. Nə qaldı yerdə? 1 minus Q-nün kvadratı qaldı. Yəni, 1 minus 2 Q plus Q kvadratı bölünsün 1 plus Q plus Q kvadratı. Bərabərdir 3-ə. Alınır belə bir tənlik. Bu tənliyi gəlin sadələşdirib həll edək. Deməli, olacaq nə? 3Q kvadratı vurub açıram 3-ə. Plus 3Q plus 3 bərabərdir 1 minus 2Q plus Q kvadratı. Kvadrat tənliyi alına salsaq əgər 2Q kvadratı plus 5Q plus 2
Sonda sadece köklərini tapmaq lazımdır. İstər vuruqları ayırma ilə, istər diskriminantla. Diskriminantı 9-dur. Köklərinin de 1-i. Q1 eləyəcək. Mənfi 8 bölünsün 4. Mənfi 2 eləyəcək Q1. Q2 də mənfi 2-də 1 eləyəcək. Bəs biz hansını götürə bilərik? Axı biz sonsuz əzələnən dəstəsizləni bilirik ki, Q-su modulca 1-dən kiçik olmalıdır. Mənfi 2 bu şərti ödəmədiyindən mənfi 2 götürülmür. Deməli bu testdə cavab mənfi 2-də 1 oldu. Bu şəkildə. Başqa görə nə sual var? Aha, bir polinom çox ədli var. Deyir ki, 3x plus 4-ün verilib bizə çox ədlinin. Px polinomunun x plus 5-ə bölünməsinə alınan qalığı tapın. Biz bilirik ki, əgər biz Px çox ədlisini, hələ birinci çox ədliyə fikir vermirəm, bunu deyirəm. Px çox ədlisini 5-ə böləndə qalığın nə olduğunu bilmək istəyiriksə, x, daha doğrusu x plus 5-ə böldükdə qalığın nə olduğunu bilmək istəyiriksə, bölənin sıfırını tapsam, bölənin sıfıra çevirən qiymət nədir? Mənfi 5. Biz elə p mənfi 5-i hesablasaq, həmin qalığa bərabərdir. Qalıqlı bölmə haqqında teoremə görə. Yaxşı, indi biz bunu bildik. P mənfi 5-i bildik. İndi gəlin P mənfi 5-i tapmaq üçün hərəkətə keçək. P mənfi 5-i necə tapa bilərik? Bizim əlimizdə bir tək bu çox ədli var. Görürsünüz. 3x plus 4. Mən x-ın yerinə elə bir qiymət yazmalıymışam ki, cavabımız mənfi 5-ə bərabər olsun. Baxın. 3x bərabərdir mənfi 9. X-ımız mənfi 3. Deməli, mən x-a mənfi 3 yazsam, mən istədiyim cavabı tapa bilərəm. Bir də təkrar deyirəm. Px çox ədlisinin x plus 5-ə bölməsindən alınan qalığı tapmaq üçün elə p mənfi 5-i hesablamaq kifayətdir. Bəs p mənfi 5-i nə zaman alaram? X-ın yerinə çox ədlidə mənfi 3 yazsam. Çünki bizə px çox ədlisini verməyib. Bizə px çox ədlisini versəydi daha rahat olardı. Bizə px plus 4-ü verib. Mən oradan axtarıram ki p mənfi 5 nəyə bərabərdir? X-a mənfi 3 yazsam nəyə bərabər olur? P mənfi 5 bərabərdir. Mənfi 3-ün kubu. Plus mənfi 3-ün kvadratı, bütün x-ların yerinə artıq mənfi 3 yazıram. Minus mənfi 3, minus 2. Bu da nəyə bərabər olacaq? 27, üstə gəl 9, daha doğrusu mənfi 27, üstə gəl 9, üstə gəl 3, çıx 2. Bu da eləyəcək 12, çıx 2, 10, mənfi 17. Deməli, bu sualında cavab mənfi 17 oldu. İzlədiyiniz üçün təşəkkürlər.